Her birinizi daha bir sual cevap videosunda hoş gördük. İlk növbede sizlere o güzel, faydalı, hayırlı, herkes için yararlı, ilk növbede özünüz için tabii ki, suallar için teşekkür ederim. Həqiqətən çok zaruri ve maraqlı hem de mantıklı suallar gönderirsiniz. Faydalı sözleri, cümleleri, ifadeleri öğrenmek istəyirsiniz. Ve burada da onu qeyd etmek istəyirəm ki, xahiş edirəm, benim açdığım xüsusi sual damasında, bölməsində ünvanlayasınız suallarınızı. Çünkü eğer mənə şəxsidə ünvanlasanız, ben sualları səsləndirdiyim zaman şəxsi bölməsində keçmirəm. Sadəcə sual yerindən, xüsusi sual yerindən ünvanlanan sualları oxuyuram. Ona görə də sırf mənə şəxsidə yazmışsınız deyə sizin suallarınız gözümdən, nəzərimdən qaça bilər və ümumiyyətlə səsləndirməyə bilərəm. Ona görə də bu barədə də razılaşdığımıza görə artıq videomuza keçid alaq. Videonun formatı sizin üçün artıq aydındır, tanışdır. Sizdən gələn suallar oxuyacağım və cavablandıracağım. Sualların sayı həddindən artıq çoxdur və mən deyərdim ki, hər növbəti videomuzda sualların sayı da artır ki, təbii haldır. Daha çox insan bizim varlığımızdan, bizim kanalın varlığından məlumat alır, öyrənir bu barədə və təbii ki, təbii olaraq da daha çox insandan suallar gəlir bizə. Mən çalışdığım qədəriylə hər birinizin sualına cavab verəcəm. Ancaq əgər hansınızınsa sualı videoda səslənməsə, yəqin ki, vəziyyətin şərtlərindən irəli gələrək sizin üçün aydın olar səbəbləri də və məni başa düşərsiniz. Elə isə bu razılaşmanı da əldə etdiyimizə görə suallarımıza və cavablarımıza keçid alaq. Birinci sualımız tura 1 ikincidən gəlib düz oxuyuramsa, sərhədi tamojini keçərkən necə danışmaq lazımdır? Ümumiyyətlə, sərhədi keçərkən nə cürsə danışmağa ehtiyacımızın olduğunu düşünmürəm, yəqin ki, nə bilim, ola bilsin uzaqbaşı nəyə gedirsən, nə üçün gəlirsən ölkəyə və yaxud nə üçün getmişdin ora və indi qayıdırsan deyə soruşa bilərlər. İlk öncə onu vurğulayım ki, sərhəd sazğvaridir gürcücə və sərhədi keçmək sazğvris qadaqveta. Yəni, mən sərhədi keçirəm, mən sazğvars vqvet, şən qvet, is qvet, çönü qvet, tıqvən qvet, isini qvetin. Yəni, mən sərhədi keçirəm, mən sazğvars vqvet. Mən sərhədi keçdim, yəni keçmiş formada, mən sazğvari qada vqvetə, şən qada qvetə, man qada qvetə, çvən qada vqvetət, tıqvən qada qvetət, mat qada qvetəs. Gələcəkdə isə indiki zamanın önünə qada artırmalıyam. Sadəcə birinci şəxs üçün deyim. Mən sazğvars qada qoyd. İndidə və gələcəkdə sazğvars olur, sıyla bitir sərhəd. Ancaq keçmişdə sazğvari adlı hala qayıdır mitəmiti halından. Bəli, soruşa bilər ki, pasportin, yəni pasportunuz, ya da pasporti tuşa izləbə, pasportunuz olarsa, ya da belə deyə bilər, sabutəbi tuşa izləbə, sənədləriniz olarsa. Bunu da soruşa bilər. Ristvis midixart. Nə üçün gedirsiniz? Burada artıq deyilə bilər səyahət üçün. Samogzavrot. Oxumaq üçün. Sastavlat. İşləmək üçün. Samuşavut. Dincəlmək üçün. Dasasveneblat. Dostlarımı görmək üçün. Megobrebis sanaxavat. Qohumlarımı görmək üçün. Nətəsavibis sanaxavat. Və ola bilsin, keçmiş zamanda soruşdu sizdən, artıq siz qayıdırsınız vətənə, Gürcüstana, amma sizdən ora niyə getmişdiniz deyə soruşur. Ristvis iqavit, nə üçün idiniz, yəni nə üçün oradaydınız? Eyni şeylər deyə bilərsiniz, eyni sözlər deyə bilərsiniz, amma viqavi artıra bilərsiniz. Samogzaurod, viqavi, sastavlad, viqavi, meqobrebis sanaxavad, viqavi və s. Növbəti sualımız anonimdən gəlir, davirnus deyə. Etibarnaməni yəqin ki, nəzərə tutur. Etibarnamə gürcü dilində mindobiloba. Qaşınır. Mənim qaşınırsa mepxaneba. Mekavebada demək olar. Daha belə tip sözüdür.
Sızıldayır. Sızıldayır mən bilən az ağrıya deyilir. Bu zaman yəni düşünürəm belə demək olar, kar ağrı var demək olar. Məsələn, qorudu mudqiva, yəni kar ağrıyır. Əgər budursa mənası. Acıyır. Acıyır medvis, yəni yandırır, acıyır medvis. Və batır deyə soruşur. Batır hərfi mənada mercoba, məsələn, pəxşi, lursmani, mercoba, ayağıma mismar batır. Ya da pəxşi, ekali, mercoba, ayağıma dikan batır. Ancaq gözümə batır deyə deyilmir. Gözümə məsələn düşüb və o məni ağrıdırsa, orada incidirsə, elə deyə bilərik. Mıtqens. Mıtqens, yəni orada var bir şey və məni ağrıdır orada, incidir orada. Yəni təbii ki, batır mənasına gəlir, çıxır bu da. Əlavə olaraq batır ağlıma gəlsə deyərəm, mən xüsusi belə deyək, əvvəlcədən siyahıya tərcümə edib yazmıram. Burada elə, buradaca oxuyuram sualları, buradaca cavab verirəm və ola bilsin ki, oxuyarkən həmin an ağlıma gəlmədi. Sonra ağlıma gələrsə, təbii ki, sizi bu cavablarla təmin edəcəm. Yenə anonim yazır, sparın gecə sisminində işləyirəm və yatmaq felini bütün formalarda öyrənmək istəyirəm. Olarsa, yatmaq, mən yatıram tutaq ki, Mə mdzinas, şən qdzinas, məs sdzinas. Çvən qdzinas, tkvən qdzinat, mat sdzinat. Keçmişdə mə davidzinə, yəni yatdım. Şən davidzinə, man davidzinə. Çvən davidzinət, tkvən davidzinət, mat davidzinəs. Gələcəkdə isə mə davidzinəb, şən davidzinəb, iz davidzinəbs. Çvən davidzinəbd, tkvən davidzinəbd, isini davidzinəbən. Sərxan Abdullayev yazır, Calyan və Bevri arasındakı fərqi izah edə bilərsiniz zəhmət olmasa. Calyan çox, Bevri çox. Ancaq biri sifətdir, biri isə zərfdir. Zərflə sifətin mənasını Azərbaycanca hər nə qədər bilsək də, Azərbaycan dilində görünüşcə zərf və sifət bir-birindən fərqlənmir. Məsələn, yaxşı qız yaxşı çəkir. Yaxşı burada sifətdir, qız üçün istifadə olunur. Yaxşı çəkir isə bu yaxşı zərfdir və feil üçün istifadə olunur. Ancaq kənardan baxanda və yaxud deyəndə, dinləyəndə hər ikisi yaxşı, yaxşı deyə algılanır. Və deyilir də yəni. Buna görə də Azərbaycan dilində bir-birindən ayırd etmək çətindir. Yaxşı-yaxşı. Bunlar arasında nə fərq var? Amma baxırıq ki, biri qız üçün istifadə olunur və necə, biri isə feil üçün istifadə olunur və nə cür. Bunların ikisinin də mənası çox deməkdir, yəni çoxdur. Ancaq cəliyən feil üçün istifadə olunur, yəni zərfdir. Məsələn, cəliyən miqvars, çox sevirəm. Cəliyən meşiniya, çox qorxuram. Cəliyən şiya, çox acmışam. Cəliyən menadrevi, sənin üçün çox darıxıram. Acmışam, sevirəm, darıxıram və s. Hamısı bunların feildir. Və orada çox demək istəyirəmsə, cəliyəndən istifadə etməliyəm. Yəni, feilin yanında çox sözündən istifadə etmək istəyirəmsə, cəliyən deməliyəm. Ancaq ismi yanında çox sözünə istifadə etmək istəyirəmsə, burada bevri deyəcəm. Məsələn, bevri başlı, çox alma. Bevri kali, çox qadın və s. Ümid edirəm, cavab verə bildim. Növbəti anonimdir. Canım gürcülərdə varmı? Gürc dilində canım sözü belə hərf mənada yoxdur. Ancaq əzizim, sevimlim deyə istifadə edə bilərik. Məsələn, cvirpaso. Yəni, cvirpasi, əziz, cvirpaso, əzizim müraciət üçün. Saqarelo, bu da sevimlim, əzizim demək olar. Həyatım, kemositofli, yəni sırf canım yoxdur. Lamiya bağlı yazır, bir də funksiyuri, punksiyuri, cərə haqqında bəlkə video çəkəsən. Bəli, bunu oxumuşdum əvvəldə bu sualı. Punksiyurit era nəyə deyilir? Bilmirəm. Bəlkə də bilirəm, yəni akademik yazıların bir növüdür. Məni qısaca yazarsanız, mən akademik yazıları yəni hamısından istifadə etmişəm deyə bilirəm.
Ancaq ola bilsin indi konkret olaraq yadıma gəlmir hansıdır bu. Ya mən özüm araşdıraram hansıdır. Ki düşünürdüm mən. Sadəcə Gürcü dili ilə bağlı yox. Sırf dillə bağlı deyil ki problem. Məsələn, akademik yazı barədə ümumiyyətlə məktəbdə təhsil almamışıq və gəlmişik, düşmüşük universitetə birdən-birə. Bizdən akademik yazı tələb edirlər. Bu barədə istəyirdim ki, videolar çəkəm. Akademik yazı olsun və müxtəlif universitetdə lazım olan bacarıqlar haqqında olsun video çəkmək istəyirdim. Və elə bununla başlaya bilərik, yəni, əlaqə saxlayarsan mənimlə. Yenə həmin şəxsdən gəlir, Gürcü dilini öyrənmək, daha yaxşı danışmaq üçün nə edə bilərəm? Bu barədə video çəkməyə düşünürəm ki, belə bir video var, mən danışıram orada da, ancaq Gürcü dilindədir. Sadəcə istəyərdim bunları Azərbaycan dilində danışam. İstədim o videonun altında tərcüməsini yazam, ancaq həm çox uzun videodur, həm də keyfiyyəti yaxşı deyil orada. Kompüterin kamerası ilə çəkilib başqa bir uzun görüşdə. Ona görə də bu barədə əlavə video çəkmək istəyirəm. Təbii ki, aşağı-yuxarı eyni şeylər danışacağım, ancaq ən azından daha keyfiyyətli video alınır deyə düşünürəm və buna görə çəkməyi düşünürəm, planlaşdırıram. Sən mən yazır, mənim adıma banka pul gəlib, onu necə deyim ki, pul gəlib adıma onu almağa, çıxarmağa gəlmişəm. Çəm səxəlzə pul yarıs qamuq zavnili, misi ağıba minda. Yəni, mənim adıma pul gəlib, onu götürmək istəyirəm. O da böyük ehtimal deyəcək ki, birə doba, tuşə itləbə, şəxsiyyət vəsigəniz olarsa, Ya da, nə bilim, tuxani saxəli də qvari, sizin adınız, soyadınız, tuxani misamarti, ünvanınız, tuxani telefonis nömeri, sizin telefon nömrəniz və s. Boğaraq öldürdü. Boğaraq öldürdü da axırço. Bir sözdən ibarətdir. Da axırço, yəni boğdu. Boğdusa, yəni öldü deməkdir. Da axırço. Mən, bauşvi, da axırço. Uzaqlısı, boğuşaqlı, boğdu, öldürdü. Dizini boğazına sıxaraq öldürdü. Yeni anonim gəlir. Muxlit dağcıva da muqla. Boğaraq da var. Yox, boğaraq yoxdur. Muxlit dağcıva qəlzi da muqla. Həvəsləndirərdim onları. Mat cava xali səbdi. Sevindirərdim onları. Mat qava xarəbdi. Yenə anonim öz peşəmin yerinə məmuniyyətlə yerinə yetirəcəyimə öz peşəmi yerinə məmnuniyyətlə yerinə yetirəcəyimə əminəm. Dərcumun əbuli var. Çəms profesiyas didisiyamov nəbit şevas ruləb. Ancaq peşəni yerinə yetirmək nə dərəcədə düzdür bilmirəm. Eləcə də gürcünə də düz alınmadı. Ancaq necə demişdiniz, sənəcə tərcüm etdim. Müəllimlər gələcəyin bilikli insanlarını yetişdirir. Məsələbləbi zırdiyən mumavlis çodunu adam yənəbs. Bilən çodunu, bilən. Yasəmin nəsib yazır. Taksici ilə danışanda, məsələn, məni var getil, yəni içi aparasan, necə demək olar? Var getil şiram, denədik amiqvand. Var getil, yəni məni içi apararsınız. Mənim üçün fərqi yox idi, anonim yazır. Kəm tüvisim nişnəloba arxonda. Mümkün olduğunu başa düşdüm. Miyox deyirom, Şəsədilə beləyə. Miyox deyirəm, şəsədilə beləyə. Süfrə açmaq felini hallandırın. Süfrə açmaq, supris qaşla. Məy supras şli, şən şli, is şlis, çön şlit, tkön şlit, isini şliyən. Gələcəkdə qa artırıram önünə, yenə supras qavşli. Və keçmişdə, məy supra qavşali, şən qaşali, man qaşala, çön qavşalit, tkön qaşalit, mat qaşalis. İndiki və gələcəkdə supras, keçmişdə isə supra. Qalx sınav və ax sınav fəl arasındakı fərq nədir, anonim? Bunun haqqında videomda, hansısa videomda mən deyirəm, bura atacam. Qalx sınav açmaq, ax sınav izah etmək deməkdir. Heç nə, heç kim vecimə deyil. Ara bində, ara peri, arma interesibs. Bu, heç kimlə maraqlanmıram. Ancaq var vecimə deyil, mqidiyə. Qavvelada, qavvela peri, mqidiyə. Amma çox səmimidir, hər yerdə deyə bilməzsiniz bu sözü təbii ki. Satın almaq və vermək feyillərini üç zamanda. Satın almaq qeydva. Bunu haradasa hallandırmışam, onu da bura qoyacam. Keçən sual cavab videosunun birində izləyərsiniz. Vermək mitemə. M, mas, vadiləv, puz, şən adiləv, is adiləvs, çvən adiləvd, q
Ben Adlift, Hüseyin'in Adlibi. Geçmişte Mehmet Mivetti Puli. Şen Mivetti Man Mister. Çen Mivetti Tkven Mivetti Mat Mistis. Gelecekte ise Mehmet Puls Mivetem Şen Mistem Is Mistems. Çen Mivetem Tkven Mistem Isini Mistemen. Karagani Gagizyaneba Ras Nişnavs Azerbaycan Ulat. Karagani Gagizyaneba Xarici qıcıqlanma. Qan qutnili sözünü cümlədə işlədib mənasını deyərdiniz. Qan qutnili bunun üçün verilmiş, bunun üçün istifadəyə verilmiş, buna aid olunmuş. Məsələn, buna aiddir bu nəsə. Məsələn, es adgili orsule bistvis aris qan qutnili. Bu yer hamlələr üçün nəzərdə tutulub, onlara verilib, onların istifadəsinə. Onlara aiddir. Kam qutnili. Çünki qutnileba yiyəlik deməkdir. Yəni onlara verilib, onlar yiyələniblər, amma başqası tərəfindən verilib onlara. Kam qutnili. Şəxeduleba baxış deməkdir. Çemi şəxeduleba amsaq itxtanda qavşirəbit uçvleliya. Bu məsələ ilə bağlı mənim baxışım dəyişməzdir. Yəni mənim baxışım, necə baxışım? Mənim mövqeyim belə deyim, mənim fikrim dəyişməzdir. Çünki şəxedva baxmaq deməkdir və şəxədulebə baxış. Kiməsə nəyisə elətdirmək, elətdirdiyimizdə necə deyirik? Məsələn, mən ona kseroks elətdirdim. Elətdirmək qaq etəbinəbə. Etmək bilirik qaq etəbə. Elətdirmək qaq etəbinəbə. Məsələn, məmas qadava kseroks binə. Kseroks qavaq etəbinə deyilmir. Qadava kseroks binə. Validə Raul yazır. Əgər geciksəm telefonuma zəng çatmasa bilki zarətqası bitib. Tu damaqviyanda da telefoni qamurtulim konda içode rom damcdariya. Damcdariya oturub. Yəni ölüb zarətqası. Mən tək olmuram. Olmuram əgər yaşamaq mənasındadırsa memardo arıb çoxurub. Ancaq ümumiyyətlə var olmuram, tək var olmuramsa, memardo ar var xolme. Ya da memardo ar var. Tura 1-2 yazır. Kəsmək bıçaqla feyli 3 zamanda necədir? Kəsmək çox maraqlı feyildir əslində. Dacrada ola bilər, qacrada ola bilər, şecrada ola bilər. Gəlin bu məsələni, bu sualı başqa bir videoya saxlayaq. Çünki hərəsi başqa kontekstlərdə istifadə olunur. Necə deyə bilərəm ki, mən gürcüdə danışa bilmirəm. DJ Juliet yazır. Mən kartulat verv saubrub. Ayağım şişir. Pəxi misivdeba mə. Şən pəxi gisivdeba, mas pəxi usivdeba. Çvən pəxi qvisivdeba, tkvən pəxi gisivdebat, mat pəxi usivdebat. Mə pəxi damisivda, şən pəxi dagisivda, mas pəxi dausivda. Çvən pəxi dagvisivda, tkvən pəxi dagisivdat, mat pəxi dausivdat. Gələcəkdə, mə pəxi damisivdeba, şən pəxi dagisivdeba, mas pəxi dausivdeba. Çvən pəxi dagvisivdeba, tkvən pəxi dagisivdebat, mat pəxi dausivdebat. Düzəltdirəcəm, belə başqasına etdirəcəm bilinmir gürcüdə. Elə deyirik sanki, biz düzəldəcəyik. Ona görə də şevaq etib deyə bilərik. Ancaq məcburdursa onu bildirmək ki, mütləq başqasının boynuna qoyacam, o düzəldəcək. Onda şevaq etib inib. Düzəltdirəcəm. Körsamı necə deyilir? Yenə tura yazır. Bırmaxar. Körsan. Eqva və Şecəni arasındakı fərq nədir? Nurənə Əliyevə yazır. Heç bir fərq yoxdur. İkisi də almaqdır. Şecənə daha belə profesional və akademik ola bilər. Ancaq mənaca heç bir fərqi yoxdur. Toxum, tura yazır, toxum təsli. Yenə tura yazır, qabıq, qani. Bu da qanidir, dəri. Qabıq da qanidir. Abuzər yazır, o sənin nəyindir? İşşəni rəaris, o sənin nəyin? Müvəqqəti olaraq. Droəbit. Hələlik kimi. Droəbit, müvəqqəti olaraq. Davamlı olaraq. Yazır. Davamlı olaraq məsələn, həmişə sözündən istifadə edə bilərəm. İndi ağlıma o gəldi. Sul. Həmişə, davamlı olaraq. Məsələn, sən davamlı olaraq gecikirsən. Şən sul aqviyanib. Başqa nə cür davamlı olaraq
yani harda istifadə etmək üçün bunu yazarsam mənə orada dəqiqləşdirərik. Hak etmək yazır Abuzər. Damsaxureba. Sən bunu hak etdin. Sən bunu hak etdin bu mənada. Şənəs daimsaxure. Me davimsaxure. Hak edirsən imsaxureb. Vimsaxureb. Ürəyimə düşdü, ürəyim istədi mənasında Abuzər yazır. Mominda. İstədim. Ürəyimə düşdü, yoxdur. Ürək bulanmaq qulisreva, qulimereva, ürəyin bulanır. Qusmaq, yəni qaytarmaq, xebineba, ancaq mən qusuram, vağebineb. Ağebineb, ağebinebs. Keçmişdə isə mə vağebine, şən ağebine. Gələcəkdə vağebineb, şən ağebineb. Mismar, Abuzər yazır, mismar lursmanim. Araba təkəri, yəni lastik deyir, saburavi. Küsmək feilini hallandırarınız deyir, küsmək feilini digər videomda qeyd etmişəm, onu izləyə bilərsiniz oradan. Ravil yazır, tənqid etmək. Tənqid etmək, qaqritikeba. Tənqid edirəm, vaqritikeb. İmtina etdim, uariftkvi. Uariftkvi, qamutstazi. İmtihandan imtina etdim. Uariftkvi pul zə, puldan imtina etdim. Zədən istifadə etməliyəm. Tura yazır, neçənci ilindir? Romelit lis aris. Mamedov yazır, balacalanır necə demək olar? Bat aravdeba. Ancaq mənim üçün balacalanırsa, məsələn, köynək balacalanır mənim üçün. Mi bat aravdeba. Şən ki bat aravdeba. Mənim üçün balacalandı, da mi bat aravda. Ancaq ümumiyyətlə balacalandı. Tapat aravda. Anonim yazır, sevmək feilini bütün şəxslərdə. Onu sevmək isə mə mi qvars universiteti, şən ki qvars, mə su qvars. Çvən ki qvars, tkvən ki qvart, mə tu qvart. Mən sevirdim, mə mi qvarda universiteti, şən ki qvarda, mə su qvarda. Çvən ki qvarda, tkvən ki qvarda, mə tu qvarda. Mən sevəcəm. Mə mi qvarəba universiteti, şən ki qvarəba, mə sə qvarəba, çvən ki qvarəba, tkvən ki qvarəba, mə tə qvarəba. İnanmaq, güvənmək mənasında nədoba, mən insanlara inanmıram, mə adamiyanəbs arvendobi. Allaha əmanət necə deyilir? Allaha əmanət ol, xmerts ebarəbode. Allaha əmanət olun, xmerts ebarəbodet. Tavska ortxidit nə deməkdir? Videoların birində demişdim, yaxşı ki, diqqət edib soruşursunuz, təbii ki, oradan soruşursunuzsa. Tavska ortxidit, özünüzə yaxşı baxın, özünüzə diqqət edin, özünüzü qoruyun deməkdir. Hər şeyi içinə atma, bizimlə bölüş, paylaş, dərdlər paylaşdıqca azalır. Qvela persi qulşi nu inaxav, çvənc qaqvi ziyare, dardi, dərd, ancaq çuxili də demək olar. Problemi bile demek olar. Çetinlikler deyek burada en yaxşısı. Sirtulebi gaziyarebis şedegat mitsirdeba. Bir şeyi elde etmek için çabalamalıdır insan. Tez vazgeçmemelidir. Rahatis misağ evad ya da misağ evad. Unda ibrcoluz adam yanıma. Arunda danibdiz. İnanarak her şeyin üstesinden gelebilirsen. Bilerek. Qvelapers qavum qlavdebit. Tu davicerebit. Ya da tu virt munebt. Elif Aler yazır, meyveleri ve terevezleri deyebilirsiniz. Ayrıca video lazımdır buna. Yine Elif Aler yazır, mesela postaya giden de ne demek lazımdır? Mesela bugün benim özümle postaya gittim. Böyle deyebilirik. Çem sahılzı kızavnili aris. Yani kızavnili gelen bir şeye deyilir. Neyse gönderdiğin bir şeye. Deyəcək kimləndir? Çünki dəqiqləşdirmək istəyir, həqiqətən sizindir mi? Viskan Aris kimdəndir? Deyə bilərsiniz, burada ad soyad deməlisiniz ümumiyyətlə. Sonra deyə bilər, İradoba matxovet, şəxsiyyət vəsiqənizi verin. İradoba tuşeyizliba, şəxsiyyət vəsiqənizi olarsa. Yenə Elif Halil, öyrənmək üçün necə deyilir? Sas zavlad. Qiymətləri yaza bilərsiniz. Pasebis mozera şəqidliyat. Müsal Ahmedov yazır, bezmək mobezreba. Mə mobezrda universitedi. Mən universitetdən bezdim. Ərinmək, bugün dərslərə ərinirəm. Txes qakotilebi mezareba. Əzmək feillə maraqlanıram deyil, kartof əzməklə insan əzmək eyni mənadadır mı?
belli gaçkoledi var. Meselen kartopilis gaçkoledi var. Çalet kartopilis. Kartopili gaçkoledi. Gadağaba feili bir neçe manada işlenilir. Aralarındaki farkı deyebilirdiniz mi? Qadağaba çox mənada istifadə olunur. Bunun üçün də ayrı video çəksək daha yaxşı olar. Cavab qaytarmaq feili necə hallanır? Bir də aldatmaq. Coşqun yazır. Cavab qaytarmaq asuxis qatema. Yəni sadəcə asuxin. Yəni məsələn me asuxob mesej. Mən mesaja cavab verirəm. Mən sizə cavab qaytarıram, metkun basuxs qıçemt. Başqa hansı, necə, yəni çoxdur bu, mən ona, mən sənə, sən mənə çox dəyişir. Aldatmaq, əgər yalan danışmaq mənasındadırsa, modqoyba, məsələn, me mas vadqoyb, mən onu aldadıram, yalan deyirəm. Ancaq əgər xəyanət etmək mənasında aldatmaqdırsa, xaladi, xəyanət və yaxud xəyanət etmək. Me mas vğaladu, mən ona xəyanət edirəm, mən ona xəyanət etdim, me mas Vuğaladı. Sulamak nan 65-25 yazır. Mordqva. Mən vırdqav qavavils. Mən gülümü sulayıram. Mən gülümü suladım. Mən mordqa qavavili. Mən gülümü sulayacağım. Mən mordqav qavavils. Vırdqav, vırdqav, vırdqavs. Vırdqavt, vırdqavt, vırdqavin. Nan 65-25 yazır yine hazırlamaq feilinin hallandırılması. Məsələ, mən yemək hazırlayıram. Mə saçımız vamzadəb, şən amzadəb, is amzadəb, şən vamzadəb, tükən amzadəb, tisin yamzadəb. Gələcəkdə mu artırıram, eyni qalır hər şey. Mə saçımız mu vamzadəb və qalanda eyni. Keçmişdə mu vamzadəb. Mə saçməli mu vamzadəb, şən mu amzadəb, man mu amzadəb, şən mu amzadəb, tükən mu amzadəb, mat mu amzadəb. İndikidə və gələcəkdə saçməz, keçmişdə saçməli. Olur. Anonimdən gəlir. Yəni, geyinmək feilini hallandırın. Geyinmək çatma. Mə vitvam da satmels. Mən paltar geyinirəm. Şən itvam, is itvams. Çən vitvam, tıkən itvam, isin itvamən. Gələcəkdə ça artırmalıyam. Mə da satmels, ça vitvam. Qalan hər şey eynidir. Keçmişdə mə da satmeli ça vitvi. Şən ça itvi, mən ça itvam. Çön çavitvit, tıkön çavitvit, mat çavitves. İndi də və gələcəkdə dans etməz, keçmişdə dans etməli. Çox yaxşı sual gəlir Ələkbərlidən. Medkitko o bunların fərqini izah edə bilərsiniz, zəhmət olmasa və çox sağ olun, siz də çox sağ olun. Bunun üçün də ayrı video çəkəcəm. Güya sözün tərcüməsi anonim yazır. Güya vitom. İsmail yazır, gürcü dilini öyrənmək üçün ilk nədən başlamaq lazımdır. Məncə, əlifbadan başlamaq lazımdır. Çünki tamamilə başqa bir əlifba olduğuna görə bu dildə ən azından yazıb oxumağa keçməzdən əvvəl ki, öyrənmək bir tərəfə dursun, ən azından əlifbanı bilmək lazımdır. Hər nə qədər şifahi öyrənsəniz də, mən əgər bir yerdə nə isə oxuyub onu başa düşə bilməyəcəmsə, yəni ona o yazıya kör qalacamsa, yəni hərflər tanımayacamsa, nə bilim, dil şifahi bilməyimin o qədər də faydası yoxdur. Yəni, hər şəraitdə faydalı deyil. Ona görə də ilk növbədə əlifba ilə başlayın, deyərdim. Mən sənə deyirəm, sən mənə deyirsən, bütün şəxslərdə və zamanda necə olur? Demək feili haqqında çəkəcəm ayrıca video. Yenə anonim yazır, Gürcistanın himnini tərcümə edərdinizmi? Edərəm. Əslində, bəlkə gələn il 26 mayda edərəm. Zevklər və rənglər tartışılmaz necə deyilir? Anonim yazır. Qemov nebaze ardaubin. Elçin yazır. Həyat çox qəribədir, bir o qədər də bədbin. Bədbin sözü belə sırf Azərbaycan dində olduğu kimi xalis gürcü dilində yoxdur. Pesimist deyə bilərik. Çoxrəbə cəliyən uçnauriya da amdənədvə pesimistim. Ya da pesimist uriya. Saqvarəli yazır yenə. Uzanmaq və qaçmaq feilini yaza bilərsiniz. Uzanmaq da cola. Mevcvəbi, şəncvəbi, istvəba, çönvcvəbi, tıkvəncvəbi, tisinicvəbiyən. Gələcəkdə önünə da artıracam. Sadəcə mevcvəbi. Keçmişdə mevcvəki, şəndəcəki, istəcva, çönvcvəki, tıkvəncvəki, tisinicvəbiyən. Qaçmaq, baxır necə qaçmaq. Əgər nədənsə qaçıramsa, qaqçıva. Nə qavır bir var, şən qarbi xar, is qarbis.
çün garbi vakt, çün garbi xatisini garbiyen. Geçmişte megavi ketsi, çün gayi ketsi, is gayi ketsi, çün gavi ketsi, çün gayi ketsi, isini gayi ketsinin. Gelecekte megavi ketsi, çün gayi ketsi, is gayi ketsi, çün gavi ketsi, çün gayi ketsi, isini gayi ketsiyen. Ancak sadece elə belə idman məqsədiyle kaçmak, elə belə kaçmak, nedense kaçmak yok. Onda sir bilin, megavi var, çün darbi xar, is darbiz, çün darbi var, çün darbi xar, isini darbiyen. Keçmişdə bitmişdi ancaq. Me virbinə, şen irbinə, man irbinə, çön virbinə, tutkun irbinə, tmat irbinəs. Gələcəkdə me virbən, şen irbən, is irbən, çön virbən, tutkun irbən, isini irbənən. Telefonum xarab olub. Necə olur? Telefonim qami pucda. Abilov yazır demək və ödəmək feili zamanlara görə. Demək feili ayrıca olacaq. Ancaq ödəmək mevixti, şən ixti, is ixtis, çön vixti, tutkun ixti, tisini ixtiyən. Keçmişdə me qadavi ixade, şən qadavi ixade, man qadavi ixade, çön qadavi ixade, tutkun qadavi ixade, tmat qadavi ixades. Gələcəkdə önünə qada artırmalıyım. İndikinin önünə me qadavi ixti, şən qadavi ixti və s. Tunar Omarov yazır. Zəhmət olmasa gələn digər videonuzda məhz feylər haqqında danışarsınız. Məhz feylər haqqında danışaram. Yəni, feylin nəyi haqqında? Biz feyl önləri deyə bir videomuzla feylərə giriş etmişik. Bundan yola çıxacağım mən də. Təbii ki, feyl haqqında da olacaq eyni zamanda bu videomuz. Ela yazır. Nadrop, mən onu arzulayıram. Taxvet ila. Təkmilləşib biş. Şevidino, alım. Mogvitxo, o bizim üçün qurdu, hazırladı. Nugatxovib. Ərə vermə. Qəbuloft, alırıq, qəbul edirik. Vlotsuloft yenə elə yazır, dua edirik. Elə yazır yenə, bunları tərcümə edək. Zəhmət olmasa, tuar şəcuxdəbit. Tu şeydiləbə, yəni olarsa. Narahat etdiyimə görə bağışlayın. Bodişi şəcuxəbistviz. Elmir Abbasov yazır, axmağa məsləhət vermək, kora güzgü vermək kimidir? Söz bə söz tərcümə edəcəm, təbii ki. Sulelistviz, çeviz, itema, igiveya, rats, brmistviz, sarkis, mitema. Ela yazır, namaz qılıram, namaz ağvavlen. Dua edirəm, vlotsulob. Dua etdim, vilotseb. Dua edəcəm, vilotseb. Ela yazır, çeşmaridi, həqiqi. Elmir Abbasov yazır, küsurlarınızı söyləyən insanlarla dost olun. Daume gobrdit im adamyanebs, romlebits tkvens naqlze geubnebian. Yine Elmir yazır. 3 adam bir sirri saxlayabilir, əgər ikisi ölübsə. Sam adamyans cheudliya, saydumos chenaxva tu ori qvdariya. 2007 F yazır. Bizə gürcü dilində alt yazılı kinolar və s. dil öyrənməyimizə kömək ola biləcək videolar məsləhət edin. Başda fikrim budur. Mənim də çox gözəl Gürcistan filmləri məsləhət görəcəm sizə. Bilmirəm, hamısının alt yazılı versiyası varmı? Ancaq çoxsu gürcü dilinə dublyaj olunub, məsələn, asan filmlər var ki, onlara baxa bilərsiniz. Və çox gözəl bir filmlə giriş videosu çəkəcəm mən. İlk videomuz çox gözəl Gürcistan filmi haqqında olacaq. Çox-çox özümdə səbirsizləndirəm. Anonim yazır, ağır sözünün mənası və necə işlədilir cümlədə. Cümlələrdə bu barədə ayrıca video çəkməyi düşünürəm. Yenə anonim. İnsan yalnız güvəndiyi insana sirrini açar, necə deyilər. Adamyanma xolod mas unda qaum xilosu saydumlo visac endoba. Yenə anonim. Zakazım vardı, mənim bugün gələcəkmi? Şəqvətam konda. Dğiz, mova. Bu qədər. Əziz dostlar, mənim təbii işıqlandırmam artıq görünmür, günəş batıb. Ümid edirəm, məni görürsünüz, çünki mənim burada üzü dönən ekranım yoxdur və mən özümü görmürəm və bilmirəm necə göründüyümü. Ancaq ümid edirəm, sonlara doğru artıq çox qaranlıq olmadı ətraf və aydın şəkildə görünürəm. Suallarınız üçün bir daha sizlərə minnətdaram. Gələn həftə sual-cavab videomuz olmayacaq, çünki mən bir işgüzar səfərə gedirəm başqa şəhərə. Öz şəxsi və peşəkar ixtisasımla bağlı olan işlərimə görə. Yəni, düşünməyin ki, mən gürcü dili müəlliməyəm, ya filologam, ya dilçiyəm və s. Mənim öz ixtisasım, öz gördüyüm işlər var.
Ve tabii ki bu istikamette inkişaf etmek istedim. Bu kanalı açmağım, sizinle böyle samimi söhbət etməyim, nələrsə çatdırmağım tamamilə öz xoş niyyətimə görə olub. Bu mənim ixtisasımın davamı deyil belə deyək. Buna görə də gələn həftə sual cavabımız olmayacaq, ancaq ondan sonra normal yenə davam edəcək biz. Tavs qaubt xildit, qarqadi qavit, da momoba şəxvədramdək.